biz yardımına dayanının Bərcan kəndinə gedirik. Bərcan kəndinə, bəli. Çox qəribə və gözəl adı var həqiqətən bu kəndin. İnşallah kəndin ağsaqqallarından, ağbirsəklərindən bu kəndin açmasını, yəni adının mənasını öyrənəcəyik. Həftə ərzində bizə zəng vurub Ağa Evlər ailəsi dəvət ediblər bizi. Təsərrüfatla məşğuldurlar, zəhmətkeş insanlardır. Biz harasa uzağı 10 dəqiqədən sonra o ailələ gətir-götürün həyəcanını yaşayacağıq. Sözün əslinin mənasında hörmətli tamaşaçılar, dağ açdıq, dərə keçdik və nəhayət ki gəlib çıxdıq Bərcan kəndinə. Bəli, Ağa Evlər ailəsinin bizə verdiyi ünvana, onların evlərinə, ocaqlarına çox az bir məsafəmiz qalıb. Mən istəyirdim burada dayanmaq səbəbim əsas odur ki, bax bu gözəlliyi siz görəsiniz. Həqiqətən vətənimizdən yoxdur. Azərbaycanın təbiəti qarış-qarış gəzirsən doymaq olmur. Gözəldir vətənim. Bəli, hörmətli tamaşaçılar, biz Bərcan kəndində Müslüm dayın qonağıyıq, artıq çatmışıq. Dayı, hər vaxtın xeyir olsun. Ya Allah, salam, xoş sizə gəl, necə? Müslüm, bugün siz bura gəlməzə görə, biz sizin bu verilişi daimi izləyirik. Bunun formatı da yaxşıdır, yəni gözəl adətənələri əks etdirirsiniz. Mən də sizə çox sağ ol deyirəm, siz çünki elinlə həmişə biz bilirsiniz. Sizə uğurlar arzulayıram, həmişə belə millətlə böyük. Sağ ol, dayıcan, Müslüm dayı. Bir sual verim də biz, bu Bərcan kəndin adı. Niyə Bərcan, nədə onu açıqlaması? Var mı tarix? Var, mənim valla fikrimcə saflaşma mənasında da gedir. Həm də bu kənd müxtəlif adlar da daşıyır, sözümüzü. Mənim bildiyimə görə mən saflaşma kimi götürürüm. Saflaşma bilirsiniz. Gözəl kənddir, başqa düzdə Azərbaycan bütün bölgələr gözəldir, qəşəkdir. Amma yurtdur da, bu yurt bizə daha gözəldir. Daha gözəldir. Həqiqətən də maşallah olsun, çox gözəldir. Yardımlı rayonunun Bərcan kəndində hörmət tamaşaçılar. Təbiətin də ən gözəl vaxta gəlib çıxmışıq. Ağsaqqal, biz gəti götürə baxırsan, da sağ ol, bizə dəvət eləmirsən, biz də ilk zənginlərlə yola çıxmışıq. Ümumiyyətlə, bu evdə gəti götür işə kim baxar? Ona qadın baxar. Qadın baxar? Hada, mən... Çox sərt bir şəkildə, gəti götür işə qadın baxmalıdır, başqa variant yox. Dayıcan, səsimizə səs verib qohumlar, dostlar yığışıbmı? Bəli, bəli. Bilirləmiş gəti götür gəlir. Gedək tanış olaq mı onlarla? Bəli, buyurun. Geçək. Müslüm dayın qonağıyıq, dostlar. Bizi izləməkdə qalın. Hər vaxtı xeyir olsun, yorulmayasan mənim qardaşım. Necəsən, nə var, nə yox? Tanıyaq səni də. Təbriz. Təbriz, təbriz, gəl bura yanıma gör Təbriz. Təbrizin samvarı bir başqadır, ha. Təbriz özü zəhmətkeş oğlan. Təbriz, Müslüm dayın nəyisən sən? Oğlu. Oğlu, ay maşallah, Allah salamat eləsin. Sağ ol, bax, dayı bizi dəvət edib gəlmişik, o burada başdan çıxdıq, məsafə, məkan demədən. Ümumiyyətlə, Ağsaqqalan soruşduq, dedi ki, buna qadın baxar. Sən necə fikirsən bir gənc nəslin nümayəndəsi kimi? Bu gətir, götür üçün evdə kim baxar? Yəqin ki, atam necə deyirsə, elə olar. Çox siyasi bir cavab verdi. Dedi ki, mənə qatma boş söhbətlərə. Təbrizlə işimiz olacaq hələ ki, amma gəlin bir gözəl insanlarla tanış olaq. Hər vaxtınız xeyir olsun. Məclisimizin, bu açılan masa ətrafında əyləşən insanların, yenə deyirəm, ən böyük üstünlüyü olur ki, bu kəndin, bu ailənin. Burada böyüyə, kiçiyə böyük hörmət var, həqiqətən, əslində böyüklərə. Yəni, necə deyirlər, böyüksüz elə olmanın heç bir dadıcı qalmaz. Böyük olan yerdə xeyir dua olar, bərəkət olar. Bax, bugün axsaqqallarımız var, ağabeyçək analarımız var. Allah can sağlığı versin. Dayı, tanıyaq sizi, hər vaxtınız xeyir olsun. Abad xeyir. Tanıyaq sizi. Mən Bərcanlıyam, adım Mirzəbəydir. Bu kətdə 40 ildən yuxarı müəllim işləmişəm, indi təqaüddüyəm. Bu kəndin keçmişi çox gözəl olub. Maşallah. Keçmişi, keçən əsrin 30-cu illərində bu bizim bu kətdə ya rayon üzrə orta təhsili verən müəssisə olub. Beyganı bu kətdə olub. Kəndimizin ziyalıları çoxdur. Elmlər doktoru, elmlər namizədi. Maşallah. Ona görə bizim kənd həm bağ-bağatlı kətdir, həm bol sulu kətdir. Bulaqlarımız var, təbii. Siz Müslüm dayı nəyisiniz? Qohumsuz, dostsuz Müslüm dayı?
Müslüm əmmi oğuldu mənim. Əmmi oğuldu. Bəli. Asaqal, bu Bərcanın açıqlaması var mı? Biz Müslüm ilə soruşduq biraz. Yəni Bərcanın mənası nədir? Niyə Bərcan? Bərcanın mənası valla müxtəlif cür araşdırırlar. Biri deyir bərəy can mənası verir. İkinci Bərcan bu türklərdə yayılmış addır. Tatarstanın özündə də Bərcan kəndi var. Rusiyada. Yəni dəqiq mən tarixçi deyiləm. Bərəy can yəni ki, ay can bura gəl. Bəli, yəqin ki belədir. Bərcan. Hə, yəni bu el oba o qədər gözəldir ki, hamını dəvət edir. Bəli, bax biz o dəvətə, o gözəlliyə gəlmişik. Asaqal, siz də tanıyaq, hər vaxtınız xeyir olsun. Sağ ol, çox sağ ol. Siz də xoş gəlmisiniz. Sağ ol, Allah razı olsun. Bu Bərcan haqqında mən də deyim. Bərcan dedilər, elə o düz dedilər. Amma ilkin məlumatı var onda, ilkin deyilən, lap əvvəllər, burada kətdə yaşayanlar bunun mənasını belə izah eləyiblər ki, burada olanlar xəstələnməyib. Başqa kətlərdə xəstə olub, burada xəstə olmayıb. Bura deyə bilər ki, bunu bura can sağlığı olan yerdir. Can sağlığı mənasını verir. İlkin deyilişdir o. İlkin de versiyadır. Lap bu kənd yaranandan burada yaşayan adamlardan. Həqiqətən Asaqal, bu gözəl füsunkar təbiəti, təmiz havası, bu cür mərd insanlar, ürəkaçı olan insanlar burada niyə adam xəstələnsin ki, valla? Allah sizə can sağlığı versin. Mən Asaqaldan soruşdum Müslüm dayıdan, tam açmadı. Bu, indi biz gətir götür olaraq gəlmişik də bura. Evdə ümumiyyətlə gətir götür işinə kim baxmalıdır dayı? Nəyə? Gətir götürə. Burada qazanc gətirənlə evdə bunu samana salan adamlar var da yəqin ki. Onda bölcü var da. Hə, bölcü var da burada. Hə, bölcü burada. Çünki Müslüm dayı Asaqal, sözü kəsən balına. Müslüm dayı konkret dedi ki, buna qadınlar baxmalıdır. Bu işi qadınlıqdır. Yəni kişi o gədi götürüşlə qatışmır. Sonra dedi ki, yox, biz dağlardan yığıb gətiririk tarix boyu. Qadınlar da götürür. Allah sizə can sağlığı. Siz Müslüm dayı nəyisiniz? Siz soruşmadınız. Qonşuyuq burada. Səmimi qonşuyuq. Həm də münasibətimiz var. Yaxşı qonşudur Müslüm dayı. Çox gözəl qonşudur. Yaxşı oğlandır həqiqətən. Xeyirşərdə yaxşı iştirak edən adamdır. Hörmət qazanan oğlandır. Bilmirəm indi bu günləri nə tər işləri yola verəcək. Bu çox əli açıqsa ondan belə nə tər deyim. Bu gün qiymət verəcəklər də. Doğrudan elədi. Allah onun atasını rəhmət eləsin. Onun atası da elə idi. Bu da onun böyük oğludur. Ya biz əl açıqlı yoxlayacağıq həqiqətən də. Çünki bizə lazım deyil. Yəni əl açıqlı yoxluqda istədiyimiz şey yapamırıq, hörmətli tamaşaçılar. Bəs gətirəcəklər, biz burada qoyacağıq. Amma hədiyyə verəcəyik, can. Gətir, götür də. Biraz bunda dəyişiklik eləmək olar sizə görə. Gəl gör kimi də demək olar da. İndi gəldiniz, nə gördünüz? Bəli. Burada gəldiniz, nə gördünüz? Bu da çox maraqlı olar. Vətənimin hər qarşı gözəldir. Getdiyimiz hər yerdə nə görürük? Gözəl təbiət, ürək açıq, böyük ürəyə malik olan insanlar görürük. Biz də gördüyümüzdən sonra da gedir, sizə danışırıq, hörmət tamaşaçılar və gətir götürə, belə deyək, sadiq alaraq oyunlarımızı keçiririk. Xeyr dua davam edirik. Bu buraxılışımız bir başqa cür bərəkətli olacaq. Çünki masa başında ağbirçək analarımız, nənələrimiz də var. Bir onların da xeyir duasını alaq, sonra başlayaq bu gətir götür işinə. Nənəcan, hər vaxtın xeyir olsun. Sağ ol, var olun. Necəsiz? Adınız nədir, ay nənə? Suray. Bəli? Suray. Suray. Hə. Nə gözəl adın var, ay nənə. Allah ömür və bərəkət versin. Sağ ol. Müslüm dayı nəyisən sən? Oğlumdur. Oğlunuzdur, anasız siz, müqəddəs ana. Anasıyım mən. Can, Allah ömür versin. Necə oğuldu Müslüm dayı? Oğuldu da. Vallahi oğul. Ha bildiğin oğul. Ne oğul pis olmaz. Sağ ol, öpürəm əllərini. Oğul pis olmaz. Oğlun pis olmaz. Hə olmaz. Məncə ananın pis olmur, oğlun pis ola bilər. Amma analar hamısı baş tacıdır. Öpürəm əllərini anacan. Ana. Qədimdə bax sizin o keçmişdə bu gətir götür şəkin baxırdı evdə. Qədimdən valla mənim yadıma gəlmir, yadımdan çıxıb. Amma mən 1924-də anadan olmuşam. Ay maşallah. Hə, yaşım çoxdur mənim. Heç mən deməzdim, mən dedim 60 yaşım var sən ana. Yox, yox, yox. Öpürəm əllərindən. Allah can sağlığı versin sənə anaca. Sağ ol, var ol. Sağ ol anaca. Allah ömrünüzü uzun eləsin. Canınızı sağ eləsin. Sağ olun. Sağ salamat gedəsiniz. İnşallah. Ana artıq bizi yola salar. Sağ salamat gedəsiniz. Amma bizim burada işimiz var ana. Sağ salamat. Sağ olun anacan. Gedək, yığışın. Hər vaxtınız xeyir olsun anacan. Hər vaxtınız xeyir olsun. Tanıyaq sizi də. Tanıyın da nə deyim ki.
Tanıyın da bir ana. Adınız nədir anacan? Adım Fərəsad. Fərəsad. Nə gözəl adınız var ana. Siz nə işiniz Müslüm dayının? Müslüm dayım mənim qaynım oğludur. Qaynınızın oğludur. Bəli. Hə, maşallah. Allah ömrünüzə bərəkət versin anacan. Bizə arzun, duan, xeyir duan. Sağ olun. Sağ olun, sağ olun. Anacan, siz də tanıyaq. Başlayaq xeyir şeyə. Yatı götürə. Mir Xatun. Mir Xatun. Maşallah. Siz nə işiniz Müslüm dayının? Yoldaş. Yoldaşısınız. Bəli, bu evin xanımı. Allah ömrünüzə bərəkət versin. Bəli. Gəlinən razısan ana? Gəlinimdir o. Razısan? Hə, bəli, hə. Laf yaxşıdır. Gəlinim razıdır. Deyək yox, razıyam. Biz gəti götürə başlayırıq. Xeyir duadan alandan sonra ağ saqqallarımızdan, ağ bəsəyimizdən. İstəyəm mənə gəti götürün ilk oyununu. Bax, ev sahibi Müslüm dayı ilə oynayaq. Bizim ənəvi oyunumuzu bax, bilirsiniz. Gənclərlə tanış olacaq birazdan. Bu igidlər üstə nədir? Bu dağı bir nəfəsi qalxan oğlanlardır. Yəni, məni də olaq qaldırdılar. Mən gələm mənə təqiqdən də. Müslüm dayı ilə nə oyunumuz var? Müslüm dayı, bizim ilk oyunumuz nədir? Əyləşin, əyləşin, narahat olmayın. Əyləşin. Biz ev yəsini, bu ocağın asaqqalını, böyünü, sınırıq dostu ilə, tanışı ilə, qohumu ilə. Nədir oyunumuz? Zəng edirik elə bir adama ki, sizə yaxın olan adama. Ona bir vaxt verir. Nə qədər vaxt verir hörmətli dostlarımız? 3 dəqiqə vaxt veririk. 3 dəqiqə. 3 dəqiqə ərzində sizin sizə sadiq olan insanı bura çağırırsınız. Gəlsə siz bizdən hədiyə qazansınız. Hədiyəmiz də çox gözəldir həqiqətən də. Təşəkkürümüzü bildiririk kanal rəhbərinə bu hədiyyələrə görə. Kimə zəng vura bilərik? Etibara. Etibara. Etibar nədir? Qonşudur, dostdur, qohumdur. Həm də bibim nəvəsidir, qohumumdur. Bəli. Çox gözəl bir insandır. Belə olduqca elə şairdir, təbiət. Səməd Vurğun kimi təbiət şairidir. Təbiət şairidir. O etibarı mütləq görmək lazım etibar dayına. Çünki necə də necə? Meşədədir, 3 dəqiqəyə vurur, necə gələcək o? Meşədədirsə, deyər bəlkə meşədədir. Ola bilməz. Ola bilməz, o bu vaxt meşəyə gedən vaxt durur. İnşallah gələr. Hə, biz erməni tamaşaçılar etibar dayıya zəng vururuq. Etibar dayı 3 dəqiqə ərzində. Gələrmi daha 3 dəqiqə? İnşallah gələr. İnşallah gələr. Zəng eləyək, 3 dəqiqə gəlsə, Müslüm dayı ilk qalibimiz olacaq, gətir götür də. Dostluğu gətir və bizdən hədiyəni götür dedik. Zəng vuraq. Bəli. Özü bura tez çatdır. Nə işdir ki? Tez ol. Nə işdir? Hə, 3 dəqiqəyə gəl də. İşim var. Hə, 3 dəqiqəyə gəl, işim var sənə. Sən nə olub ki, sən mənə 3 dəqiqə, bir iş saat baş verib, nə olub ki? Xeyirdir inşallah. Xeyirdir? Bəli. Hə, yaxşı. Ay, sağ ol. Sağ ol, sağ ol. Etibar ki, çox müəmmalı qaldı ki, görsən nə olub, özü 3 dəqiqəyə. İndi etibar ki, azıqa 4 dəqiqə gəlsə nə olacaq? Nə olacaq, can sağ olsun, nə ola bilər. O həmişə marafonlarda iştirak edib, o 2 dəqiqə burada olacaq. Etibar da marafon iştirakçısıdır. Yəni ən azı kənd sakinlərinin dediyinə görə. Biz etibar kişinin gözləyirik. Gəlsə Müslüm dayı bizdən hədiyyə qazanacaq. Bəli, dostluğu gətir bizdən hədiyyəni götür dedik. Təbriz qardaşımda dağıdır o da samvarı. Samvarın hər cür versiyasını qaynatdı. Hər cür. Taxta ilə, kömürlə, indi yarpaqla. Yenilikdir. Bəli. Siz alqışlayaq, alqışlayaq etibar dayını, bax. Yalla. Dayı, narahat olmayın, hər şey qaydasındadır. Sən mənə dedin ki, nəsə olub. Bizim qonaqlarımız var artıq burada. Bu kişi niyə qorxursan, bax, Müslüm dayı? Qonşu-qonşunun gərək çağırışına gəlsin də. Amma bu həyəcanı hiss edir, istəyir mənə tamaşası. Bax, bu ürək dönsün, bu həyəcanı. Dayı, can, Müslüm dayı, gəl zəhmət olmasın yanıma. Yanıma gəl, çünki bunu... Bu tarixi anlara gəlir tamaşıza yaşayaq. Hörməli tamaşıza, görürsünüz da, adamın belə qonşusu ola, belə dostu ola. Hər zaman etibar da haraya hay verirmi? Həmişə etibarlı da oğlandı. Adına uyğun. Adına uyğundur, həm də belə hər tərəfli, yaxşı ofçudur, gözəl belə bir, gözəl bir şəxsiyyətdir, mən elə tanıyıram. Baxma, ha, qonşunun prizmasından demirəm. Amma real elə gördün, vaxtında özün çatdırdı. Bəli, həqiqətən də vaxtında özün çatdırdı və o həyəcan, o qorxu... Qorxdunuz əvvəlcə evinizdə, nəsə olub, hə? Qonşudur da, indi demək olmaz, həyata bilmək olmur, hər an hər şey baş verə bilər. Qəfil telefon zəngləri qorxulu olur deyənə,
Gəldim də qonşu arayına çatmaq lazımdır. Bəlkə mənə bir zəruri ehtiyacı var. Nəyinsə kömək eləyə bilərəm. Mən hamıya etibar edən kimi həqiqətən də dost və qonşu arzulayıram. Bu sadiqlik bu günlərin bir şeyinədir. Bizim ilk oyunumuzun gəti götün qalibini Müslüm dayı elan edir. Bax sizin gəlməyiniz, sadiqliyiniz. Alqışlar Müslüm dayını. Müslüm dayı gəti götünün ilk qalibidir. Dayı, bu da sizin hədiyəviz. Dostluğu gətir və bizdən hədiyəni götür dedi. Etibar kişi də bax burada qalacaq bizlə. Oyunumuza iştirak edəcək inşallah önümüzdəki vaxtlarda, müəyyən proqramlarda, yarışlarda. Etibar kişi ovçusuz deyə eşitdim. Həm də mənə dedilər marafon işləsi olmuş zamanında. Hə, mən elə belə götürəndə professional demək olar hər sahədə. Yəni ovçu kimi ovçuyam. Qəssab kimi qəssabam. Maşallah. Hə, hər adam bir olur yaşasın, fəxr edirəm. Allah uzun ömür versin mənim elimin, obamın insanlarına. Amin. Bunların bütün xeyir işlərində aparıcı da mən oluram, tam adalıq edirəm, xeyir işlərinə kömək eləyirəm. Şehir sənət sahibisiniz. Şehir sənət. Yazırıq mı özümüz? Yazırıq. Bəs elə bu yaşadığımız bu gözəl Bərzan kəndirə mənim ilk şehrim olub. Belə bir gözəl diyarda doğulmuşam. Və ona həsr elədim bir şehir Bərzan kəndinə. Və bugün qonaq olduğunuz bu kəndin reliefinə baxın. Dağlarla əhatə olunub, meşələrlə əhatə olunub. Bağlı bağatlı kənddir. Və mən də götürdüm özüm üçün qələmi bir yazdım. Nə yazdı şair? Diqqətlə qulaq asaq, görək şair nə deyir? Deyir, gözəl təbiyyətin, buz bulaqların, tamaşa istəyir meyvə bağların. Məskənin olubdur qoynu dağların, yoxdur gözəllikdə, tayın, Bərzanım. Hörmətlə qarşılar, açıb qucağın, bizləri yad edən hər bir qonağın. Süfrə açar, düzər, yağın, qaymağın, bol olub sərvətdən payı Bərzanın. Sarılıb boynuna yaşıl meşəsi, pələcan, keran, ucalıq zərbəsi. Baxdıqca adamın gəlir həvəsi, sanki bir cənnətdir yayı Bərzanın. Adını aləmə eyləmək üçün car, yazmışam şeirimi, qalsın yadigar. Hüsnünlə fəxr edir ovçu etibar. Parlasın ulduzu, ay Bərzanı. Əhsən, var ol şair, var ol şair. Şair, ov zamanında ölündü mən bildiyim qədər. Yox, ov zamanı keçdi. Keçdi. Onda ov zamanında biz gələcəyik etibar dayı ilə, amma bu dağlarda nə ovlayırıq? Qaban ovlayırıq. Qaban ovlayırıq. Quş ovlayırıq. Quş ovlayırıq. Saxlayaq onu ov zamanında. Biz gəti götürə elə davam eləyək bu sözlü söhbəti çıxışlarımızdan. Əyləşir zəhmət olun.